Rusiya qoşunları Slavyansk və Kramatorsk istiqamətlərində irəliləməyə nail olmaq üçün İzyum və Severodonetsk yaxınlığında əhəmiyyətli səylər göstərir. Qafqaz Info qəzeta OE istinadən xəbər verir ki, bu barədə məlumatı kəşfiyyat materiallarına əsasən Böyük Britaniyanın Müdafiə Nazirliyi yayıb. Məlumata görə bu istiqamətdə Rusiyalı hərbçilərin əsas məqsədi Ukrayna qüvvələrini mühasirəyə almaq və onları ölkənin qərb hissəsində yerləşən Ukrayna silahlı qüvvələrinin dəstəyindən təcrid etməkdir. Bununla yanaşı Ukrayna qüvvələri Donbasda Rusiya qoşunlarının Seversky-Donetsk çayını keçməsinin qarşısını ala bilib. Bildirilir ki, bu zaman Rusiya əhəmiyyətli dərəcədə zirehli texnika itirib.